Savitskidəki məscidin sökülməsi ilə bağlı dindarlarla icra hakimiyyəti arasında gedən danışıqlar başa çatıb. Yasamal rayon icra hakimiyyətinin başçısı İbrahim Mehdiyev jurnalistlərə bildirib ki, söküntü müvəqqəti olaraq dayandırılıb. Məscidin başqa yerə köçürülməsi gündəmdə olan məsələdir. Onlar yeni məscidin tikilməsi üçün Qafqaz Müsəlmanları İdarəsinə və Dini Qurumlar üzrə Dövlət Komitəsinə müraciət etdikdən sonra Bakı şəhər icra hakimiyyəti məscidin tikiləcəyi yerlə bağlı qərar verməlidir. Azərbaycanın Dini Qurumlarla İş üzrə Dövlət Komitəsi sədri Mübariz Qurbanlı Savitskidə iki məscidlə bağlı məsələyə aydınlıq gətirib. O deyib ki, həmin məscidlər heç bir qeydiyyatda deyil, köhnə olduğu üçün yararsız hala düşüb. Ərazidə bütün köhnə tikirlər sökülür, o cümlədən də orada iş aparılır. Həmin ərazidə yaşayan insanlarla söhbət aparıldığını, lazım gələrsə başqa yerdə eyni məhəllə məscidinin tikiləcəyini, beləliklə sakinlərlə məsələnin razılaşdığını deyən komitə sədri bildirib ki, məsələ ətrafında din adı altında süni ajotaj yaratmaq istəyənlər var. O məscidlərə ən çox halda cümə və bayram namazına 80-100 nəfər ancaq yığılırdı. Normal namazlarda isə 3-5 nəfər gələr ya gəlməzdi. Ora nə tikili, nə də məscid kimi qeydiyyatdadır. Ötən əsrin əvvəllərində tikilmiş, tamamilə yararsız hala düşmüş məhəllə məscidi deyilən bir yer idi. Ərazinin ətrafında 4 böyük məscid var və necə lazımdırsa fəaliyyət göstərir. İnsanlar ibadətlərini edirlər. Bu səbəbdən oradakı sakinlərin heç bir narazılığı yoxdur. Əksinə, məqbul sayırlar. Bu məsələ ətrafında süni ajotaj yaradanlar, hakusiyalanlar dindən kənar, din adından istifadə edən qüvvələrdir. Qafqaz Müsəlmanları İdarəsinin sədri Şeyx Uslam Allahşükür Paşazadə bir din xadimi olaraq hər hansı məscidin sökülməsinə tərəfdar olmadığını bildirdi. O qeyd edib ki, bu məscidlərin heç biri qeydiyyatdan keçməyib, lakin bütün dünyada da qəbul olunub ki, xalq üçün əhəmiyyətli iş görülərkən, məsələn yol çəkilərkən və digər işlər həyata keçirilərkən məqsədli şəkildə danışıqlar yolu ilə bu işlər həyata keçirilir. Xatırladaq ki, bugün Hacı Cavad məscidini sökmək üçün əraziyə texnika cəlb edilib, lakin Savitski sakinləri məscidin sökülməsinin qarşısını almaq üçün əraziyə toplaşıb, hətta binaya daxil olublar.